Koronavirusa qarşı peyvəndlənmə prosesi Sumqayıtda uğurla davam edir. Bir nömrəli poliklinikada sakinlər könüllülük əsasında vaksin olunurlar. Bildirək ki, ölkəmizdə Nazirlər Kabinetinin təsdiqlədiyi Azərbaycan Respublikasında COVID-19 xəstəliyi əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasının icrası istiqamətində insanların peyvənd edilməsi prosesi uğurla həyata keçirilir. Mən birinci doza vaksinimi vurdurdum, indi ikincinin vaxtıdır. İkincini də vurduram. Mən yəni heç bir fəsad, heç nə hiss eləmədim. Hər şey qaydasındadır. İstəyirəm ki, bütün əhalinin hamısı gəlib vaksinləri özü yəni vurdursunlar. Bunun bizə xeyri var, nəinki ziyanı. Yəni heç bir problem yoxdur. Ölkəmizdə COVID-19 infeksiyasına qarşı mübarizə məqsədi ilə əhalinin peyvənd olunması prosesinin yüksək keyfiyyətlə təşkil edilməsi üçün bütün zəruri tədbirlər görülür. Havası gəlmiş ikinci dozanın vaksinini vurdururuq. Yəni birincidə də vurduq. Belə bir problem yaranmadı. Şükür Allah'a. Tam hazırlıqlı vəziyyətdə gəlmişik. Hal-hazırda təzyiq də ölçülür. Çalışırıq, yəni xalqıma, millətimə müraciətim budur ki, vurdurulsun. Yəni əsas odur ki, xəstəlikdən uzaq olsunlar. Xəstəlikdən uzaq olsunlar. Yəni bunun heç bir qorxusu ola bilməz. Qeyd edək ki, hazırda ölkədə Çin istehsalı olan Sinovac peyvəndi ilə yanaşı, Rusiya istehsalı olan Sputnik V, Böyük Britaniya İsveçrə şirkətinin AstraZeneca və Almaniya istehsalı olan Pfizer vaksinindən də istifadə olunur. Ölkəmizdə aparılan uğurlu vaksinasiya nəticəsində qoyulan bir sıra məhdudiyyətlər aradan götürülməyə başladı. Sumqayıt şəhər bir nömrəli şəhər poliklinikasında da vaksinasiya prosesi uğurla həyata keçirilir. Belə ki, yanvar ayının 18-dən başlayaraq şəhər poliklinikasında 20 mindən çox əhali Sinovac peyvəndi ilə vaksin olunmuşdu. Həmçinin poliklinikada 60 yaşdan yuxarı əhali arasında AstraZeneca peyvəndindən də istifadə olunub. Nəzərinizə çatdırım ki, bir nömrəli şəhər poliklinikasında 18 yaşdan yuxarı əhali arasında vaksinasiya könüllülük prinsipi əsasında aparılır. Əgər biz əvvəlki fəal həyat tərzimizə qayıtmaq istəyiriksə, qoyulan məhdudiyyətlərin tam aradan götürülməsini istəyiriksə, hər birimiz vaksinasiya prosesində fəal iştirak etməliyik. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.